Salam. Özünüzü təqdim edin. Şəmkir rayonunun Qonçbəli kənd sakini Abdullayev Sübeddin Abdurrahmanov. Şikayətiniz kimdəndir, nədəndir? Mənim şikayətim Bakı şəhərində yaşayan saxta jurnalist vəsiqəsindən hərəkət edən Şakir adlı şəxsdən şikayətim var. Ondan ötəri ki, o gəlib orada aldatma yolundan, məndən dələduzluq yolundan 10.700 manat pul alıb. Nə səbəb alıb o pulu? Ki, güya mənim torpağıma çıxarış sənətini alıb verəcək. Hə vaxt alıb? Təxminən keçən 2021-ci ildə iyun ayında. Bununla bağlı haralara müraciət etməlisiniz? Bütün polis bölmələrinə, Daxili İşlər Nazirliyinə, Baş Prokurora, hamısına şikayət verdim. Yəni bir dəfə həmin işi Nəsimi polis bölməsində o işi bağladılar. Təzədən bir də mən şikayət verdim. Orada yazmışdılar ki, qərarda güya bunlarda dələduzluq əməli yoxdur. Təzədən təkrar mən bir də şikayəti Baş Prokurora yazandan sonra işi təzədən araşdırma aparandan sonra gördülər həqiqətən 10.700 manat pulu məndən aldatma yolundan almışdı. Sultan bəy, bunlar deyəndə kimləri nəzərdə tutursunuz? Olduğu kimi ətraflı məlumat deyin. Məlumat budur ki, həmən Şakir gəlmişdi Şəmkir rayonuna ki, jurnalist vəsiqəsini. Ki, mən jurnalistəm. Orada özünü elə təqdim eləmişdi ki, güya bunun yaxşı arxası var, prokurorluqda böyük vəzifədə adamları var. Mən o sənəti düzəltmək yolundan əldə eləmişdi o pulu. O da deyir, pulu mən vermişəm Mehriban xanıma. Mehriban kimdir, adı soyadı? Mehriban da gün tebet deyilən, güya orada belə bir jurnalist. Yəni, böyük Mehribandır. Şəxsən özünüz yaxından görmüşsünüz Mehriban xanım? Mən Mehribanı şəxsən iki dəfə gördüm. Görüşəndə nə oldu? Polisdə gördüm. O boynundan atdı ki, mən yəni o pul görməmişəm, amma subuta polis yetirdi ki, həqiqətən həmən pul Mehribana, Mehribanla vasitəsindən əldə olunub. Yəni, Şakir veribdi Mehribana. Polisdə də araşdırma getdi. Yəni ki, həqiqətən də bu, Şakir Mehribanınla ikisi əl bir olduğu subuta yetdi. Siz nağd vermişdiniz pulu, ya hissə-hissə vermişdiniz? Yox, mən onu çəkdən vurmuşdum, terminaldan. Kimin adına vurmuşdun? Hamısını Mehribanın adına vurmuşdum. Həmən sənətlər var mı sizdə çəkmişdiniz? Bəli, var. İndi xatayı polis bölməsində o haqda araşdırma gedir. Yəni ki, subuta da yetiriblər. Müstəntiq. Yəni ki, bu həqiqətən bu pul bu adamlar alıbdır bu pulu. Yəni, boyunlarına polis bölməsində qoydular. Deməli, Nəsim rayonu polis bölməsində? Xatayı polis bölməsində. Əvvəl Nəsimi dediş. Sübdə Nəsimi dediş. Sonradan göndərdilər Xatayı polis bölməsində. Ona görə ki, orada da onlar dələduzluq eləyiblərmiş. Ona görə də Xatayı da baxırlar o işlə. Bu günə qədər sizin üçün ödədiyiniz, göndərdiyiniz puldan qaytarıblar mı? Ondan hissə-hissə qaytarıblar. Təxminən 6.300-ünü qaytarıblar. 4.300-ü də qalır həmən puldan. 4.300 manatı indi Xatayı polis bölməsində ki, sizin pulunuz qaytarılacaqdır. 4.300 manatınız. Amma 10.700-dən 6.300-ü qaytarıldı. Həmən kim qaytardı pulu sizə? Onu qaytardım Mehriban Gil. Yəni, özləri öz aralarında danışdılar, razılaşdılar. Kimlə danışdılar aralarında? Oqtay deyilən bir şəxs var, mən heç onu tanımıram. Oqtay... Oqtay indi həbsdədir axı? Oqtay həbsdədir, başa düşürəm. Mən Oqtaya pul verməmişəm. Şəxsən özləri sizə pulu təqdim edəndə kimlər gəlmişdir?
Pulları sizə kim təqdim elədi? Pulları mənə özləri yaxın gəlmədi. Pulları hamısının karta olurdu. Hə, kart hesabınıza köçürdü. Kart hesabına. O da bir ayda 1000 manat. Yarı-yarı ödənilir. Yarı-yarı, hissə-hissə 500 manat, 300 manat. Bu qaydadan 6300 manat pul bitdi. Yəni tamamlandı. Hə, ödənildi. Ödənildi, hə. Amma bu dəqiqə subuta da yetiriblər. 4300 manatı pulun yəni boyunlarına qoyublar ki, bu 4300 manat sizə pul qaytarmalıdır. Yerdə qalan pulun məbləğini kimdən tələb edirsiniz? Kim sizə verməlidir o pulu əsas? O pulu əsas mən mehribanla səbəbkar olan adamla Şakirdir, bir də Mehriban xanımdır. Ki, ona görə ki, axırda 10700 manat pul bitəndən sonra onlara mən vurduğum pulu. Orada da 300 manat məndən əlavə güya sənəti düzəldənlər şirinlik pulu istəyir. Onu da vurmuşam. O da subuta yetdi ki, çəkdən vurmuşam onu da. Ki, şirinlik pulu 300 manat da vursanız, deməli, sizin sənəti biz verə bilərik. Amma sənət yox imiş sən demək. Heç yox idi sənə. Müraciətin kimədir? Müraciətin mənim, yəni polis, Xətai polis bölməsində mən pulumu müstəntiq var, o mənə söz verdi ki, sizin pulunuz alınıb veriləcək. Allah köməyiniz olsun. Sağ olun.